Görüşte Signify şirketi tərəfindən Azərbaycanda həyata keçirilən layihələrin icrası müzakirə olundu. Prezident İlham Əliyev Bakı, Sumqayıt və Şamaxı şəhərlərinin küçələrinin işıqlandırılması üçün şirket tərəfindən görülən işlerden məmnunluğunu bildirdi. Bu işlerin nəqliyyatın və əhalinin təhlükəsizliyi baxımından mühüm əhəmiyyət daşıdığını qeyd etdi. Ölkəmizdə yaradılan əlverişli biznes və investisiya mühitinə görə dövlətimizin başçısına minnətdarlığını bildirən Erik Rondolat, rəhbərlik etdiyi şirkət tərəfindən Azərbaycanda həyata keçirilən işlər barədə Prezident İlham Əliyevə məlumat verdi. Bakı və Sumqayıtda işlərin yekunlaşdığını, Şamaxıda isə başa çatmaq üzrə olduğunu bildirdi. Qeyd etdi ki, tətbiq olunmuş yeni texnologiyalar sayəsində bu layihələrdə elektrik enerjisinə 50% qənaət təmin edilib. Gələcəkdə isə bu qənaət 75-80% çatdırılacaq. Prezident İlham Əliyev yeni texnologiyaların tətbiqi istiqamətində işlərin davam etdirilməsinin zəruriliyini bildirdi və növbəti mərhələdə Gəncə, Mingəçevir, Şəki, Qəbələ, Şirvan və Lənkəran şəhərlərində də küçə işıqlandırılması layihələrinin hazırlanmasının vacibliyini qeyd etdi. İşğaldan azad edilmiş ərazilərdə həyata keçirilən infrastruktur layihələrindən danışan dövlətimizin başçısı bildirdi ki, Şuşa və Ağdam şəhərlərinin baş planlarının hazırlanması istiqamətində ciddi işlər gedir və Signify şirkətinin baş planlarının hazırlanması mərhələsində bu prosesə qoşulması məqsədə uyğundur. Söhbət zamanı yeni işıq texnologiyalarının tətbiqi ilə tərəvəzçilikdə, quşçuluq və balıqçılıq təsərrüfatlarında yüksək məhsuldarlığa nail olunması üçün pilot layihələrin həyata keçirilməsi ilə bağlı məsələlər müzakirə olundu.